İşğaldan azad olunan rayonlar arasında Ağdam ən çox mina və partlamayan sursatla çirkləndirilən ərazi hesab olunur. İllərlə torpaq altında qalan minaların işə düşməsi insanların həyat və ya sağlamlığının itirilməsinə, uzunmüddətli ağır psixoloji travmalar almasına səbəb olur. Bura Ağdamın Sarzalı kənd ərazisidir. İşğal dönəmində isə təmas xətti hesab olunub. 30 il müddətində məhz bu mövqeydən ermənilər ordumuzla üzbəüz dayanıblar və bu müddət ərzində həmçinin Ağdamı tərk edən zaman ermənilər Sarzalı kənd ərazisini minalarla çirkləndiriblər. Düzdür, hazırda ANAM əməkdaşları ərazilərin minalardan təmizlənmə işlərini aparsalar da, amma Ermənistanın Azərbaycana hələ də mina xəritələrinin verməməsi, həmçinin minaların pərakəndə və dərinlikdə bastırılması mina axtaranların işini hər gün daha da çətinləşdirir. Eyni zamanda sürpriz sələlərin qoyulması, qustar üsulla hazırlanan partlayıcı qurğular, həmçinin relyef təsirləri də mina təmizləmə əməliyyatlarını çətinləşdirən amillərdəndir. Ərazilər işğal dönəmində təmas xətti sayılır. Ohanyan xəttinin qarşı hissəsində 3 cərgə piyada yerinə mina bastırılıb və əksər yerlərdə minalar, tank minaları və piyada minaları qarışıq vəziyyətdə bastırılıb və pərakəndə şəkildə heç də bir xətt üzrə deyil. Bu da mina təmizləmə işini çətinləşdirən amillərdən biridir. Ohanyan xəttlər adlandırılan xəttin arxasında 2 cərgə tank yerinə mina bastırılıb. 2020-ci ilin noyabrından indiyədək 379 nəfər mülki şəxs mina qurbanı olub, onlardan 70 nəfər həyatını itirib, 309 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Əraziyə səfər edərkən təmizlənmiş ərazilərdən, təhlükəsiz yollardan istifadə eləsinlər, təmizlənməmiş ərazilərə daxil olmasınlar. Həmçinin ANAM-ın bütün təmizlənməmiş ərazilərdə gördüyünüz kimi müvafiq işarələri var. Həmin işarələrdən içəriyə daxil olmaqdan çəkinsinlər, tanımadıqları əşyalara toxunmasınlar. Həmçinin bildiyiniz kimi oyuncaqların, suvenirlərin içərisində xüsusi partlayıcı maddələr yerləşdirməklə onlardan daha güclü partlayıcı qurğular, sürprizlər, tələlər hazırlanır. Odur ki, Qarabağ və Şərqi Zəngəzura qayıdan və ya qayıtmağa hazırlaşan əhalinin mina və digər partlayıcı risklərdən qorunması, təhlükəsizlik qaydalarına riayət etməsi vacibdir. Rəşad Rəşidov, Tərlan Salahov, Aysən Ələkbərova, İTV Xəbər, Ağdam.